Dünən vəziyyətini görəndən sonra çox sarsılmışam. Onsuz da bu 24 günü bilirdim ki, nə çəkir o. ...24 gündür ki aclıq aksiyası keçirdi. Onun vəziyyəti günbəgün çətinləşir, pisləşir. Dünən görmüşəm, nəbzini tuta bilmirəm. Təsəvvür edirsiniz, nəbzi tutmaq olmur ki, vurur, vurmur. Düzdür, danışır, əyaq üstədir, amma... ...gözləri çox solğun, üzü solğun. Qapqara, çəkisinlə yerdə, onda həkimlər özü düzdür. Mənə nəyi bildirmək istəməsə də, mən öz gördüklərimi gördüm. Ki onun vəziyyəti nə yerdədir. Nəinki xırda xülüqan, nəinki böyük xülüqan, heç xülüqan döyür. O mükəmməl təhsilli Azərbaycan gəncidir. Bəxtiyar dedi, dayandırmayacağım, mən haqlı olduğumu deyirəm, mən günahsız olduğumu bildirmək istəyirəm cəmiyyətə, sizlərə, ictimaiyyətə ki, mən günahsızam. Biniyamı hörmətsizliyə eləyib, hakimə mi? Orada hakim olmayıbsa, əgər dedikləri düzdürsə, biniya hörmətsizliyə eləyib. Nə hörməsi, heç nə eləmiyib. Azərbaycan hakimiyyəti bir-bir cəmiyyətin nəbzini tutub, onunla da məhv eləyir danışanları, deyənləri, nöqsanı deyənləri. Buraya qədər gözlədim ki, haradasa bir haqqın, ədalətin arxasında olan hakim mi, nə bilim, vəkil mi, kimsə da. İndi vəkillər onsuz da hər işi görürlər. Yəni, o vəkillərin vəsadətini dinləyən bir hakimiyyət olar. Hakimiyyət orqanlarında düzgün düşünən olar. O da gözlədim, gördüm olmadı.